Bu yaşıma gelip çatmışım. Hayatta çok şey istemişim. Ama çevirip geçmişime bakanda hansısa bir isteğimin mənasız, sebepsiz, əsəbli, kinle beslenmiş bir istek olduğunu görmüşüm. Ama bu defa mən boşa salarda paylarımı vereceğim. Mən bilirəm ki, bu şahmarın oyunudur. Şahmar oyun qurur mənə. Müəlliməsi demişdi ki, dərsə də getmir. Mən başa düşmürəm, bu kişi neyinir, uşağı işlədir. Əgər sən məndən dostluğu qorumaq istəyirsənsə, onda tövbə elə. Ata Ocağı, 16 iyun, saat 22'de, Xəzərdə.